geri dursalar yaxşı olar. Mən hələ də bura təhlükəli ərazidəyəm. Dediyim kimi, Günəy Bünyadzadə küçəsinin sakinlərinə qarşı yaşamaq rayonunda polis Əvvəl eləməmişdilər. Mən polisə zibil atmışdılar. Zibil atmaq silah deyil, zibil bomba deyil. Amma o insanlar səhərcini cəzalandırdılar. Sistemin mahiyyəti budur ki, ən kiçik bir şey belə cəzasız qoymamağa çalışır. Və dünənki biz şahidi olduq. Geri, zarafat eləmirəm mən. Mənim itirəcəyim heç nəyim yoxdur. Dünən biz görsün vəşidiyiz. Gəlsinlər. Gəlsinlər, sevinç polislər gəlsinlər. Qaramasınlar. Fərqi yoxdur. Bir daha təkrar edirəm. Bugün burada mən baner açmışam. Bəs deyildin, susma, sən dedin. Bəsdir biz bu zorakılığa, bu zülmə, bu qanunsuz dövlət terroruna əyildik. Dünən siz gördünüz hamınız, sizin dünən gördükləriniz, Bünyadzadə küçəsinin sakinlərinə edilənlər. Siz onu sadəcə bilirsiniz niyə görüb sarsılmışsınız, çünki videoda görmüşsünüz sarsılmışsınız. Olay isə bu ölkədə hər gün baş verir. Sadəcə dünən videoda gördünüz, canlı gördünüz. Çünki dövlət istəyir ki, siz bunu görəsiniz və bundan sizə göz dava versinlər. Az, nə qədər az gəlsəz o qədər yaxşıdır. Rəis, mən zarafat eləmirəm. Dediyim kimi. Və mən bir vətəndaş kimi o görüntülərə tab gətirmədim. Buna baxmayaraq ki, 3 il əvvəl mənim özüm heç də ondan fərqli olmayan bir vəziyyətdə qanunsuz yerə həbs edildim. 4 il əvvəl, 3 il həbsxanada yatdım. Geri, mən zarafat eləmirəm. Geri. Və mən dünən Bünyadzadə küçəsinin yaşama rayonu sakinlərinin üzləşdiyi polis terroru ilə dünən 4 il əvvəl mən özüm qarşılaşmışdım. Amma bunu heç kim videoda görməmişdi. Amma sakinlərə ediləni gördülər. Düzdür, mən siyasi bir akt edib bunun cəzasını çəkmişdim. Bax, mən çəkməməkdim. Qanunsuz heç eləməmişdim 4 il əvvəl. O sakinlərsə, heç bir cinayət işləmədikləri halda polis zorakılığı ilə qarşılaşırlar. Dediyim kimi, bir daha təşəkkür edirəm. Bannerdə bəsləyildiyiniz, tutma sən də bir suarı yazmışam. Mən zibil torbası gördüm. Mən zibil yapmayacağım, yox, mən zibil yapmayacağım. Salam deyin siz, gördük gəliblər artıq. Nə qədər az gəlsəz o qədər yaxşıdır. Yəni ki, məlum məsələ ki, oradan mən bir nəfər kimi düşə bilərdim. 4 nəfər məni qoldu çəliyib apara bilməyəcəksiniz oradan. Aşağıda eləyərsiniz, problem deyil, amma oradan təşkil edəcəm. Necə? Nə? Yox, yaxınlaşmıram. Orada. Bir daha təşəyirəm. Mən bu paneli bura atmadım. Bu protestin bir vətəndaş kimi sivil, tam qanunlu şəkildə, öz evimin binasına, başqa heç bir yerdə yox. Çox almasanız yaxşı olar. Dediyim kimi, dünən baş verən hamımızın gözü qarşısında, sosial şəbəkələrdə və dövlətin görməyimiz istədiyiniz üçün gördüyünüz. Dadaşlar, Bünyadzadə küçəsində yaşama arayıcı sakinlərinə edilən əxlaqsızlıqdır, dövlət əxlaqsızlığıdır, polis terroru. İnsanlar yatdıqları yerdə gəlib övrünə aparmaqları. Hamımız bilirsiniz, hamımız xəbərimiz var. Dünya 21-ci əsrdir, sosial şəbəkə, internet. Hamımız hər şeyi bilirik. Məsələ burasındadır ki, insanlar heç də nəyisə biləndə dəyişim başlamır. Bilib hərəkət edənlə başlayır. Və mənim bu inəcə biləcəyim budur. Mən bunu eləyirəm. Ən azından budur. Öz dünamın damında, öz evimdə. Gördünüz kimi? Siz nə qədər az olsanız burada, hər şey o qədər yaxşı qurtaracaq.
bura çıxmaqla deyil. Bölmədə, idarədə nə istəyirsiniz özünüz bilərsiniz, amma bura çıxmaqla deyil. Bura çıxsa vaxtımız gedəcək sadəcə. Yox, burada şərtləri mən qoyuram, siz yox. Şərtləri mən qoyuram. Mən hələ ki burada bitirməmişəm. Ona görə də mən burada hələ ki öz normamı yerinə yetirəyim, ondan sonra danışarım, problem deyil. Harada istəsə danışarım. Siz çox, mən tək. Qalxmayın, mən dedim axı, nə qədər az olsun, o qədər yaxşı olacaq. Geri durun, zəhmət olmasa, xahiş edirəm. Xahiş etmirəm, tələb edirəm. Xahiş artıq bitib. Artıq xalq sizdən xahiş eləməlidir heç nəyi, tələb eləməlidir. Geri durun. Geri durun, mənim sizə heç nəyim yoxdur. Bu lənətə gəlmiş ölkədə. 3 ilimi itirmişəm. Gerisini getirməyə hazıram, problem deyil. İtirməmişəm, qazanmışam, insanlığı qazanmışam. Baxın, hamısı toplanır, problem deyil, toplanırlar. Olayın işlərini görürlər. Polisin struktural mahiyyəti odur ki, o əzməlidir, o tək bu ölkədə yox, bir ölkələrdə, Amerika ölkədə. O struktural mahiyyəti odur, əzənləri əzilənlərdən qorumalıdır. Və biz əzilənlər artıq səsimizi çıxartmalıyıq. Necə ki, mən çıxartmağa çalışıram. Ah, çox, nə bacaram elə, tək başıma. Bir dənə 15 kvadrat metri bannerlə, bir megafonla. Mən silahım ən yaxşı halda qoyum. Amma bunlar davam eləsələr, bu iğrəncliyi, bu terrorizmi, bu nasizmi davam eləsələr, bəlkə də mənim yox. Amma bu ölkədə başqa-başqa insanların əlində banner, megafon olmur. Daha dərdir. Burada olmağımın səbəbi çatdı yəqin ki, bir daha göstərəm. Dünən bax, dünən əvvəl karantin qaydasını pozdur deyə kəbam üçünlər. Virus, koronavirus, belə biz çıxmasın. Şənbə bazar günləri xatma eləyir, hə? Qalan 5 gündə isə işinlə məşğuldur. Üzr istəyirəm, qalan 5 gündə yayılmır heç yerdə, istirahət gündür, həftə sonları işləyir, eləmi? Yəni, bunu karantinə dair deyirəm. Belə. Və bir daha təkrar edirəm. Burada olmağımın səbəbi, bəs deyildin, susma, sən dedin bannerini asmağımın səbəbi, öz evimin, öz binamın damında, öz damımda dirənməyimin səbəbi dünən baş verənlərdir. Bütün xalqın göz qarşısında baş verənlərdir. Xalqın bir qrup nümayəndəsinə qarşı. Sanki ən iyrənc rəftara layiq deymişlər cəsinə. Polisin ən iyrənc, nasiz cəsinə. Gestapo, sanki polis yox, SS-dir. SS, Rüstəbbəl. SS-in elədiyini əyanı göstərdilər bizə dünən. Azərbaycan polisi. Bir daha deyirəm. İstəyirəm biraz fasilə verək. Fasilə deyəndə ki... Ara slang, ey! Düşmanı, her zaman
Buyurun. Hemen sizden bir şey yapayım. Niye çekiremedin? Ben hiç kime mani olmadım. Ben Memcun'a istedim.